the water to take care of the guys. Mən hesab edirəm ki, xanımlar mütləq sudan elə istifadə etməlidirlər ki, cənabların, bəylərin, kişilərin belə deyək də keşiyində dura bilsinlər. Now, I just want to say thank you very much to the head of the executive committee. This is a project that I know is still being developed. Mən də öz növbəmdə icra hakimiyyətinin sözlərini qüvvət olaraq demək istəyirəm ki, bu hələ bitməmiş, yəni davam etməkdə olan bir layihədir, işdir. But I remember when my wife Anne and I came here in November to see the projects get started. It's a project that is being done really with by cooperation between the US military and Azerbaijanis, but between US military and the people here in Tashkent. Ve keçən ilin noyabrında mən həyat yoldaşım xanım Anne ilə birlikdə gəlmişdim. Onda belə deyək təməlini qoymuşduq bu layihənin işin və bu layihə Amerika orduları, quru qoşunlarının belə deyək komandanlığının və Azərbaycan hökumətinin, Azərbaycan tərəfinin sıx bircə əməkdaşlığı sayəsində araya əlçiyə gətirilmişdi. But we remember from our trip and we felt, you know, we wanted to come back and I wanted to come back before the project got done and all the official stuff. And so I just wanted to come back to you and just kind of to say hello, to hope the project was going well. To see that the project is going well. Bilirəm ki, hələ belə iş tamamlanmayıb, amma belə deyə bu bölgəyə səfər etdiyim üçün mütləq nəzərə aldım ki, mən bura gəlməliyəm, işlərin gedişatı ilə tanış olmalıyam və yenə də yerli sakinlərlə, sizlərlə görüşüb bir belə deyə salam dua eləməliyəm. And to say hello to all of you. Əlbəttə, siz gəlib sizə salam deməmiş, mən yəni poçta qayıda bilmədim. Çox təşəkkür edirik. Thank you very much. Biz də sizlərə həqiqətən də minnətdarıq. Bizim xalqımızın o şəhərlərdə, kətlərdə belə qayğısına yaxınlaşdırır. Çox-çox təşəkkür edirik. Həqiqətən də bizim yəni xalqımız və əsasən də kəndimiz sizlərə çox təşəkkür edirik. Kəndimizin ağsaqqallarının, ağbikeylərinin, gənclərin adına çox-çox təşəkkür edirik. Kim çox yaxından sizlərə kömək eləyirik. Sizlərdən həqiqətən də çox razıyıq. Biz inanırız ki, şəxsən mən bir Qarabağ döyüşçüsü kimi, bir şəhid qardaşı kimi inanıram ki, bizim Ali Baş Komandanımıza sizlər də dəstək olasınız. Sülh yollarından torpaqlarımızı azad edəcəyik. Haqq, ədalət ortaya çıxacaq. Biz inanırız sizlərə. Ona görə ki, siz bugün şəhərimizdə yox, Respublikada yox, bir dənə döyüş bölgəsinə çox yaxın olan bir kətdəsiniz. Yəni bizim xalq həqiqətən də sülh sevəndir. Yəni bizlər də istəmərik ki, ya və yaxud düşmən oldu, və yaxud kimsə oldu, kimlərsə balaları ölməsin, kimlərsə qocalar ölməsin, kimlərsə didərgin düşməsin. Bizimkən həqiqətən də 53-cü ildə Ermənistandan qovulan insanlardır. Biz bu gündə biz sülh istəyirik. Torpaqlarımızı sülh yoluna istəyirik. Biz inanırız ki, Amerika xalqı bizim Azərbaycan, gənc Azərbaycanımıza dəstək olacaq. Yəni biz öz varlığımızla inanırız. Allah sizləri qorusun, sizlərə təşəkkür edirik. Cənab başçı, sizlərə və həqiqətən də çox təşəkkür edirik. Cənab səfir, yenə təşəkkür edirik. Mən söz tapıram, o qədər sevincimdən ruhlanmışam ki, mən söz tapıram sizlərə də. Yaxına gəlin sizlərə, yaxına gəlin. I'd like to actually say something, thank Azerbaijan. Mən də öz növbəmdə, telefonu siz verin ki, məsələn. Mən də öz növbəmdə, mən də öz növbəmdə demək istəyirəm ki, I mean, one of the things that I think that, you know, for Americans to know that Azerbaijan has been with us in dealing with terrorism and dealing with many problems in the world, it's also important. İstəyirəm ki, Azərbaycanlılar da bilsin ki, Azərbaycan dünyada terrorizmlə mübarizə və bir sıra digər problemlərin həllində bizim yanımızda olub. Yəni ABŞ-a, Birləşmiş Ştatlara kömək edib. And I look at the letter that came to President Obama from President Aliyev the other day that showed Azerbaijan's solidarity with the United States.
ve bu yakınlarda Birleşmiş Ştatlarda Orlando'da faciəvi bir hadisə baş vermişdi. Xeyli insan öldürülmüşdü, həyatını itirmişdi və bununla əlaqədar prezident İlham Əliyevin bizim prezidentimiz Obama'ya başsağlığı məktubunu biz aldıq və çox belə deyək də buna görə ona minnətdarıq. And I think yeah there's a strong feeling between our two countries. And the example that Azerbaijan sets in terms of acceptance of different religions, acceptance of different nationalities is one that is unbelievably important in today's world. So you are helping us. Yani Azerbaycan da bize köməklik göstərir necə? Azerbaycan bildiyiniz kimi ta qədimdən müxtəlif dinlərin, müxtəlif millətlərin, müxtəlif dillərin daşıyıcıları olan insanların mehriban bir qardaş kimi, bir ailə kimi bir yerdə yaşadığı bir ölkədir. Bu baxımdan Azerbaycan hal-hazırda dünyaya nümunə olan bir ölkədir. Və Azerbaycan bu nümunə ilə, bu zamanın belə bir yerdə mehriban yaşamağı ilə bütün dünyaya nümunə göstərir və bizə kömək edir. Teachers of secondary school. Actually, they were waiting, so thinking that you'll come with the spouse. I'm waiting for my spouse. Ben özüm de hayat yoldaşım sevirsizliğine gözlerim. Ben məlumat vermək istəyirəm cənab Sekran xanımımız. Cənab xanım, keçən dəfə burada olanda məktəbin təmirindən bağlı söz verdi.